Salam, hər vaxtınız xeyir olsun, əziz müəllimlər. Hər birinizi salamlayıram, xoş gördük. Mən Fərəcə və Ayşəm bugünləri yenidən sizinlə 2024-cü ildə bizə verilə biləcək hansı ki məntiqi, düşündürücü suallar haqqında izah vermək istəyirəm müəllimlər. Bir sual oxuyacağım və sualın təbii ki, mən oxumamışdan qabaq sizə şərait yaradacağım ki, siz oxuyasınız və məndən qabaq cavablandırasınız. Və qeyd etmək istəyirəm ki, əziz müəllimlər, bundan öncə dünən bugünləri Telegram kanalımızda sizlər üçün fərqli tipli belə testlər paylaşmışıq. Mütləq şəkildə Telegram kanalımıza keçid edərək həmən testləri işləyib və izahlarını dinləyə bilərsiniz. Əlavə olaraq isə YouTube-da da biz hansı ki şəkil bölməsində, xüsusi qeyd bölməsində biz bu sualları qeyd edəcəyik. Mütləq şəkildə kanalımıza abunə olun ki, hər birindən xəbərdar ola biləsiniz. Başlayaq əziz müəllimlər. Başlamamışdan qabaq zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, digər yoldaşlarınıza məsləhət görməyi unutmayın. Sizlər bizlər üçün dəyərlisiniz. Təbii ki, sizlər də bizim nəticəmizsiniz. Ona görə də biz sizləri düzgün formada öyrətməyə çalışırıq ki, məhz yüksək nəticə toplaya biləsiniz. Və qeyd etmək istəyirəm ki, çox sayda müraciətlər olur ki, bəs müəllimə noyabr qrupuna başlamısınızmı? Hələ ki, yox. Noyabr qruplarımız inşallah ki, 20-sindən başlayacaq. 20-si ilk dərs günüdür. Noyabr qrupları haqqında məlumat verim. Noyabr qrupu mənim qruplarım 1-ci, 4-cü gün saat 11-in yarısı. Gülşən müəllimənin qrupları isə 1-ci, 4-cü gün saat 15:00-da olacaq. Kimlər əgər səhər saatlarında qoşula bilmirsə, günorta qoşulmaq istəyirsə Gülşən müəllimiyə, kimlər əgər səhər saatlarında qoşulmaq istəyirsə mənim əlaqə saxlaya bilərlər. Qeyd edim ki, vaxtlar öncədən təyin olduğu üçün zaman, yəni vaxt dəyişilmir. Və bir məsələni də qeyd etmək istəyirəm ki, axşam saatı istəyən müəllimlər bu günləri axşam saat 8-də bizim oktyabr qrupunun 3-cü dərsidir, fən qrupumudur. Kimlər istəyirsə müraciət edə bilər, ödənişli formada qoşula bilərsiniz. Dərslərimizə qoşulmaq üçün 050-566-0061 nömrəsindən, Gülşən müəllimiyə qoşulmaq istəyən müəllimlər 051-588-0551 nömrəsində əlaqə saxlaya bilərsiniz. İlk dərs ayın 20-si başlayacaq. Başlayaq müəllimlər. Gəlin, birinci, sualı sizlər özünüz oxuyun. Mən baxım, görüm, ekran necə görsənir. Aha, tam aydın görsənir. Düzdür, mənim xəttim biraz balaca-balaca yazmağı sevirəm. Böyük yaza bilmirəm. Çalışdığım qədərinə yazmağa çalışmışam. Demək deyir ki, Arzu müəllimə, aha, bir yerdə oxuyuruq. Hər zaman şagirdlərin başa düşmədiyi tapşırıqları özü edərək şagirdlərə kömək edir. Beləliklə, o şagirdlərə kömək etdiyini düşünür. Arzu müəllimə hansı səhvə yol verir? Aha, demək mən şagird dərsi başa düşmürəm. Tapşırığı edə bilmirəm. Tapşırığı başa düşmürəm. Və siz müəllim, mənim yerimi o tapşırığı yerinə yetirirsiniz. Və burada sual verilir ki, müəllim hansı səhvə yol verib? Gəlin baxaq. Aha, al müəllimi zəhmət olmasa özünüz oxuyun. Sonra mən oxuyacağım, bir yerdə cavablandıraq müəllimlər. Aktiv olun ki, sizdə bu sualları rahat formada necə tapa bilərsiniz? Açar məqamlar nədir, biz nəyə fikir verməliyik, bunu biləsiniz. Demək, müəllim əlbəttə ki, şagirdə çətin olan tapşırığı etməlidir. Yəni, şagirdin həmən o çətin tapşırığını etməlidir. Heç bir səhvə yol verilməyib. Xeyir, yanlışdır, niyə? Çünki müəllim şagirdin o çətin tapşırığını etsə, zaten sabahı günü şagird həmən bir yerdə çətin testi olanda onu edə bilməyəcək. Yəni, sonuc olaraq müəllim etdi, nəticə müəllimin nəticəsidir. Amma bizə şagirdin nəticəsi lazım idi. Ona görə yanlışdır. Sonra, əgər şagird tapşırığı edə bilmirsə, demək müəllim dərsi yaxşı izah etməyibdir. Aha, gəlin baxaq. Bəzən olur ki, müəllim nə qədər dərsi yaxşı izah etsə belə, şagird həmən dərsi daha yaxşı öyrənə bilmir. Yəni, potensial söhbəti var. Burada sırf müəllimi günahlandırmaq olmaz. Niyə? Həm də burada demir ki, şagirddə nə baş verib, deyir ki, müəllim nə hansı səhvə veribdir. Yəni, burada şagirdin tapşırığının etməsində səhvə axtarmağa çalışırlar. Şagird niyə başa düşməyib, niyə çətinlik çəkib, bunu araşdırmırlar. Bax, açar məqam nədir? Şagirdin başa düşmədiyi tapşırıqları özü edərək kömək edir. Açar məqam bizə bu lazımdır. Niyə burada səhv var?
Demir ki, şagird niyə dərsi başa düşmüyüb? Baxın, açar məqamlara diqqət yetirməlisiniz. Bizə verilən açar məqam bu məqamdır. Yəni, bizə verilməyib ki, müəllim hər zaman şagirdlərin başa düşmədiyi tapşırığı yerinə yetirir, çünki şagird həmən dərsi başa düşmür. Axı, şagird niyə başa düşmüyüb? Bunu araşdırmırıq biz. Bunu biz nəyə araşdırırıq? Müəllim nə üçün başa düşmədiyi tapşırıqları öz yerinə yetirir? Nəyə səhv yol, belə deyək də, səhvə yol verib də? Əgər burada şagird tapşırığı edə bilmirsə, demək müəllim dərsi yaxşı qurmayıb, xeyr. Qura da bilər, qurmaya da bilər. Yəni, bəlkə müəllim yaxşı qurub, amma şagirdin fikri başqa yerdə olub. Maraqlı qurub, amma yenə də şagirdin potensialı ona uyğun olmayıb və s. Yaxşı, cəvəldi. Biz müəllim olaraq scaffolding olmalıyıq və şagirdə yol göstərməliyik. Amma tapşırığı etməməliyik. Ən dolğun cavab budur. Niyə? Baxın, başa düşmədiyi tapşırıqları özü edərək, özü etməməlidir. Müəllim şagirdə yol göstərtməlidir, dəstəkçi olmalıdır, scaffolding olmalıdır ki, şagird tapşırığı yaxın inkişaf zonası, yəni bir addım irəlini yerinə yetirə bilsin. Müəllim dəstəkçi olmalıdır. Mən burada çıxıb tapşırığı özüm izah etsəm, sizə şans verməsəm, oxuyun deməsəm, məndən qabaq cavablandırın deməsəm, onda ancaq mənim nəticəm olacaq. Müəllim burada şagirdin hazır tapşırığını yerinə yetirməməlidir. Müəllim şagirdə yol göstərtməlidir, istiqamət göstərtməlidir. Ona görə də cavab burada C bəndi olacaq. Sonra digər variantlarımıza baxaq. Müəllim burada şagirdin öz öyrənməsini yaratmayıbdır. Aha, nə deyir? Başa düşmədiyi tapşırıqları özü edərkən şagirdlər, axı şagird öz öyrənməsi olsaydı, şagird başa düşsəydi, elə bu tapşırığı öz eləyərdi də. Yəni, bu heç uyğun gəlmir. Çünki niyə? Açar məqam var. Baxın, testdə mütləq şəkildə bu hissədə açar məqamı tapın. Yəni, biri var deyirəm ki, Əli gəldi, biri var deyirəm, Həsən gəldi. Hal-hazırda mən nədən danışıram? Əlidən yoxsa Həsəndən? Əlidirsə Əli, Həsəndirsə Həsən. Və buradakı məqam Əlidir yoxsa Həsəndir? Siz başqa bir səmtə yönəlməyin. Yəni, insan sayı çox ola bilər. Məsələn, bir mövzudur, 5 dənə insanın adını çəkirəm, ama sonra deyirəm ki, Həsən çox ağıllıdır. O 5 nəfərin içərisində hansı ağıllı oldu? Həsən ağıllıdır. Yəni, burada məsələ həmən məsələ, həmən situasiyaya köklənir, həmən açar sözünə köklənir. Ola bilər, variantlar bir-birinə oxşaya bilər, amma sizdən nəyi soruşur, hansı açar məqamı soruşur, ona diqqət yetirməlisiniz. Sonra, bu cavab da doğru deyil, yebəndi. Şagird üçün əyləncəli dərs qursa bu hal baş verməzdi. Birinci, əyləncəli yox, maraqlı yaza bilərdik. Əyləncəli o deməkdir ki, yəni, oyunla ancaq dərs qurmaq, hər dərsi də oyunla qurmaq olmaz. Maraqlı formada deyə bilərik, əyləncəli. İkincisi də ki, burada demir ki, şagirdin dərsə maraq göstərməyib. Şagird başa düşmədiyi testi. Yəni, burada şagirdin marağınla, şagirdin əyləncəli dərs qurmağına heç bir əlaqəsi yoxdur. Bəlkə də müəllim əyləncəli dərs qurubdur, amma yenə də şagird başa düşürüm. Nə əlaqəsi var? Potensial söhbətidir. Əgər burada desəkdə, Arzu müəllim hər zaman dərsi əyləncəli formada keçir, şagird dərsi başa düşmür və yaxud da dərsə fikir vermir və s. Və yaxud da müəllim dərsi əyləncəli formada, daha doğrusu şagirdlərin maraqlarına uyğun qurmur desəkdir, bu variant buna daha çox uyğun olardı. Ona görə biz Y bəndinə götürə bilməliyik. Baxın, açar məqam ən uyğunu C bəndi buraya uyğun oldu. Biz müəllim olaraq başa düşmədiyi tapşırıqları özümüz etmirik, şagirdə yol göstəririk, scaffolding. Tapbaca formasında biz bunu necə edə bilərik? Yol göstərə-göstərə şagirdin özü öyrənməsini təmin etmək lazımdır ki, şagird növbəti tapşırıqları rahat formada yerinə yetirsin. Mən kömək eləsəm, demin nəticə mənimdir. Bu da olmaz. Məsəl üçün, bizim kurikulum dərsində qoşulan müəllimlər, əgər tapşırığı testi yerinə yetirə bilmirsə, mən özüm onun yerinə bu tapşırığı yerinə yetirsəm, sabah migəməyimi gedəcəm, yoxsa sertifikasiya mənimi gedəcəm? Xeyr. Həmən müəllimin, həmən şagirdin özü öyrənməlidir, özü başa düşməli, özü dərk etməlidir. Biz müəllim isə ona yol göstərtməliyik, istiqamət verməliyik. Bu qədər müəllimlər, qısa bir sual ətrafında görün nə qədər mövzu haqqında danışdıq. Düşündürücü, məntiqi, gözəl testlərdir, hamısı mən tərtib eləmişəm. Yəni, tərtibçisi mənəm, Güşən müəllimənin paylaşdığı sualları, Güşən müəllimənin mənim paylaşdığım testləri isə mən hazırlamışam. Və həm MİQ mərhələsinə, həm sertifikasiya mərhələsinə belə testlər düşə bilər. Qeyd edim ki, bizim qruplarımız həm MİQ, həm sertifikasiya mərhələsi üçündür. Sertifikasiya hazırlaşan müəllimlər, düşünməyin, zamanımız çoxdur.
aynı momentdə bir qərar çıxacaq. Deyəcəklər fevralda, yanvarda, martda imtahandır və ya da yayda imtahandır. Yəni ona görə də tam hazır olmağa çalışın. Sağ olun müəllimlər, növbəti izahlarda görüşənədək zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın. Hər biriniz bizim üçün çox dəyərlisiniz. Sağ olun.